Yaxşı işlər görməkdə bir-birinizi ötməyə çalışın. Harda olursunuzsa olun, Allah sizi qiyamətdə bir yerə toplayacaqdır. Həqiqətən, Allah hər şeyə qadirdir. Qur'an-ı Kerim, Bəqərə Suresi 148-ci ayə. Salam, xoş gördük siz əziz tamaşaçılar. Verilişimizin bugünkü mövzusu İslam dinində yardımlaşma ənənəsinə əsr olunur. Qonağımız Azərbaycan İlahiyyat İnstitutunun müəllimi, Azərbaycan Milli Elmlər Akademiyasının Şərqşünaslıq İnstitutunun əməkdaşı, dosent Aslan Həbibovdur. Aslan müəllim, xoş gördük. Xoş gördük, sağ olun. Aslan müəllim, biz həmişə deyirik çıxışlarımızda ki, İslam dini yardımsevər bir dindir. İslam dininin əsas mətnləri olan Qurani Kərimdə və hədislərdə yardımsevərliklə əlaqəli çox sayda ayə və rəvayətlərin biz yer aldığını görürük. Amma yardımlaşma nədir? Yardımlaşma hansı səviyyədə olmalıdır, hansı çərçivədə olmalıdır? Bununla əlaqəli istərdim ilk çıxışınızı, ilk belə deyək, fikirlərinizi bölüşəsiniz. Yardımlaşma deyəndə dini baxımdan biz nəyi nəzərdə tuturuq və onun çərçivəsi nədən ibarətdir? Təşəkkür edirəm, Aqil mənim. Həqiqətən də çox aktual bir mövzudur yardımlaşma. Günümüz sürətli dünyada ehtiyac sahibi və imkan sahibi bunları düşündüyümüzdə həqiqətən yardımlaşmanın nə qədər önəmli olduğunu, böyük bir məsələ olduğunu görürük. Digər tərəfdən İslam fitrət dinidir. İnsanın fitrətində var olan birlikdə yaşama. Çünki insan sosial bir varlıqdır və tək yaşaya bilməz. İstər istəməz başqalarına da ehtiyac duyar. Ehtiyac duyursa İstər istəməz bu insanın yardımlaşmaya da ehtiyac vardır. Çünki bütün ehtiyacların öhdəsindən tək gəlməsi mümkün deyildir. Bu baxımdan istər İslami ədəbiyyatda olsun, istər də ərəb dilində və ya Azərbaycan dilində baxsaq, görəcəyik ki, yardımlaşma ilə əlaqədar sadəcə bir termin, bir məfhum yox, bir çox məfhum var. Hə. Ərəb dilində baxsaq, yəni Qurani Kərim üzərindən geçsək əgər, Qurani Kərimdə bununla əlaqədar ən böyük, ən çox keçən təavun. Təavun kəlməsi. İanə, təavun sözüdür ki, Qur'an-ı Kerimdə Allah təala dilimizdəki bu iyanə kəlməsi də onun iyanə kəlməsi də oradan gəlir. Maidə surəsində və təavanu aləl birri və təqva buyuraraq əslində yaxşılıqda və təqva üzərində yardımlaşın ifadəsi işlədilir. Bunun xaricində təzahür var, zahərə kökündən gələn arxa durmaq, dayaq olmaq mənasında bir başqa ifadə var, təkafül. Kəfil olmaq, yəni bir insanın problemini öz öhdəsinə götürmək. Yəni ona zamin olmaq. Zamin olmaq, bəli, ona zamin olmaq, o da təkafül var. Qurani Kerimdə yardım mənasında bir də nasara kökündən nüsrət ifadə edilir. Hətta mühacirlər, yəni Məkkəli müsəlmanlar Mədinəyə hicrət edərkən, oradakılar onlara yardım etdikləri üçün onlara ənsar deyilmişdir. Və Qurani Kerimdə də bu ifadə. Yəni yardım edənlər. Yardım edənlər mənasında, bəli, ənsar deyilmişdir. Bütün bunlar onu göstərir ki, yəni Qurani Kərimdə bu ifadələr keçirsə, bunu göstərir ki, İslam buna əhəmiyyət verir. Azərbaycan dilində də bir iki örnək versək, Azərbaycan dilində yardımlaşma sözünün yanaşı kömək etmək, dadına çatmaq, harayına yetişmək, arxa dayaq olmaq, arxa durmaq kimi ifadələr var. Bütün bunlar hamısı ehtiyac sahibi bir insana və ya bir problemi olan, yardıma ehtiyacı olan bir insana yardım etməyi ifadə edir. Və təkcə maddi yardımı deyil, eyni zamanda mənəvi yardımı da özü ilə birlikdə gətirir. Bəli, çox önəmli nöqtəyə toxundunuz. İmam Qurtubi, müfəssir Qurtubi buradakı təavun ifadəsini sadəcə maddi bir yardım olaraq deyil, mənəvi yardımı da əhatə etdiyini, hər kəsin öz istedadı və imkanı çərçivəsində yardım etməsini bu ayədən Allah Taala tələb eləyir deyərək ifadə edir və deyir ki, alim elmi ilə, imkanı olanda imkanı ilə yardım edər. Hətta hədislərdə Hz. Peyğəmbər insanlara hani, sədəqəni tövsiyə edərkən bir gülümsəmənin belə sədəqə olduğunu, çünki sədəqə də nəticədə bu yardımlaşmanın bir təbəssüm belə sədəqə. Bəli, bir təbəssüm belə insanın üzünə gülmək, təbəssüm etmək belə bir sədəqə olaraq göstərmiş. Bu Aslan müəllim, bunu dediniz, mənim xatirimə xarici ölkələrin birində gördüyüm bir mənzərə gəldi. Orada ehtiyac sahibi, evsiz bir insan önündə durmuşdu, bir sədəqə qutusu da var idi və onun önünə belə yazmışdı. Təbəssüm eləsəniz belə yetər. Yəni, çünki bəzən insanlar o təbəssümü belə bir-birinə çox görürlər. Və çox təəssüf ki, o insanların təbəssümünə belə ehtiyac duyan insanları biz dünyada tapa bilirik. Birinizin ölümü çatıb, ey Rəbbim, mənə biraz möhlət versəydin, sədəqə verib salihlərdən olardım deməmişdən əvvəl, sizə verdiyim ruzidən
Allah yolunda xərcləyin. Qur'an-ı Kerim, Münafiqun Suresi 10. ayə. Həqiqətən də Hz. Peyğəmbərin hədisində bu vurğulanır ki, insanlarla münasibətdə, yəni yeri gəldiyində nəyiniz varsa, çünki yardımlaşmada meyyar nə qədər vermək deyildir. İmkan miqdarında verməkdir. Dolayısıyla da burada əgər heç bir şey yoxsa təbəssümü belə İslam sədəqədən saymışdır ki, bu da yardımlaşma ilə əlaqədardır. Ona görə də əslində yardımlaşma ilə əlaqədar Farabi öz Mədinətül Fazilasını bunun üzərinə qurub. Evet. O da qəbul edir ki, insan sosial varlıqdır və sosial varlıqlar istər istəməz bir-birlərinin yardımına ehtiyac duyarlar və onlar yardımlaşaraq birliyi əmələ gətirərlər, birliyi meydana gətirərlər. Çünki cəmiyyət belə yaranır. Qeyd etdiyiniz kimi insan ictimai varlıqdır, yəni sosial varlıqdır. Yəni ictimai varlıq o deməkdir ki, insan cəm halında yaşaya bilən varlıqdır. Tək halında yaşayan varlıq deyil. Və insan özünü də o cəm halında, yəni cəmiyyət halında gerçəkləşdirə bilən bir varlıqdır. Və bu cəmiyyət halında yaşayan insanların da bir-biri ilə əlaqəsi məhz yardımlaşma vasitəsilə olur. Bir də mən bir nöqtəyə də toxunmaq lazımdır. İnsan biraz unutkan olduğu üçün yeri gəldiyində özünün acizliyini tez-tez unuda bilər. Mavərdi bu nöqtəyə maraqlı yanaşma ilə yanaşır. Deyir ki, Allah Taala insanı əslində bu nöqtədə zəif yaradı. Bir çox ayədə var, "Xuliqal insanu zəifa" şəklində zəif yaradı, amma insan yeri gəldiyində ehtiyacı yaranmazsa bu zəifliyini unudar və yoldan çıxa bilər. Ona görə Allah Taala insanı həm ehtiyaclı yaratmışdır, həm də dediyimiz kimi birlikdə yaşamağa nail bir varlıq, meyilli bir varlıq yaratmışdır. Çünki fərd tək olaraq yaşaya bilməz. Və bütün bunlar da bərabərində səndən artıq varsa, onda əksik varsa bir-birinizi tamamlayın şəklində bir yardımlaşma duyğusunu da bizə Qur'an-ı Kerim hədislərdə aşılamağa çalışılır. Aslan müəllim, düzdür, Qur'an-ı Kerimdəki yardımla əlaqəli terminlərə toxundunuz və eyni zamanda hədislərdəki. İstərdim bunu biraz daha genişlədək, xüsusilə ehtiyac sahiblərinə yardım etməklə əlaqəli Qur'an-ı Kerimdə hansı ayələr öz əksini tapıb, hədislərdə Peyğəmbərimiz necə buyurub, digər İslamın mübarək şəxsləri bu mövzuda nələr deyib, istərdim bu kontekstdə ilə ondan bəhs edir. Aqilən, həqiqətən də İslam tarixinə baxdığımız zaman müsəlmanların uğurunun altında yardımlaşma və bunun paralelində gəldiyi həmrəylik dayanır. Yəni, biz Hz. Peyğəmbərin Quran-ı Kerimdəki ayələrə toxunacaq, biraz əvvəl qeyd etdik və təavan ələl bir və təqva şəklindəki ifadə və bunun paralelində insanlardan Allah yolunda xərcləmə tələb olunan bütün ayələr. Çünki onların xərcləyəcəkləri yerlər haradır? Cəmiyyətin digər fərdləridir. Bu nöqtədə İslam Qur'an-ı Kerimdə daim təşviq olunur. Allah rızası üçün xərcləyin, Allah yolunda xərcləyin. Yəni, Allahın əli açıqdır, birilərinin dediyi kimi Allahın əli bağlı deyildir. Yəni, sizin də əliniz hər zaman açıq olsun şəklində ifadələr keçir. Amma İslam tarixinə baxdığımız zaman biz Məkkə dövrünü yaşamış bir Peyğəmbərin ümmətiyik. Məkkə dövründə xüsusilə də son dövrünə doğru Şibi Əbu Talibdə, Əbu Talib dərəsində müsəlmanların çəkdiyi o sıxıntılı dövr var. Yəni, baykot illəridir. Baykot illəri, bəli. Tarixçilər qeyd edir ki, müsəlmanlar bu baykot illərini məhz yardımlaşma sayəsində aşa bildilər. Onu bəlkə bilməyənlər olar, Aslan müəllim. Məkkəli bütpərəstlər müsəlmanları incidirdilər və onları o Şibi Əbu Talib dediyimiz yerdə bir növü mühasirədə saxlayırdılar. Onlara heç bir yemək, heç bir ərzaq getmirdi, çox çətin bir şəraitdə yaşayırdılar və hətta elə oldu ki, qurumuş dəriləri belə yemək məcburiyyətində qalmışdı. Ot yedirlər, amma orada müsəlmanlar, imkanı olanlar, imkanı olmayanlarla nələri vardısa bölüşdülər ki, o çətin dövrü aşa bildilər. Mədinəyə gəldikdə də biz bunun yardım, bayaq da qeyd etdiyimiz kimi, Mədinəlilərə verilən ad bunu açıqca göstərir, Ənsar. Sonra Hz. Peyğəmbərin orada qardaşlıq elan etməsi, bir Mədinəli Məkkəliyə sahib çıxaraq ona hər şey ilə evini paylaşır, malını, mülkünü onunla paylaşırdı ki, o da gəldiyi yerdəki bıraxdığı mal, mülk orada bıraxmışdı, burada bir ev sahibi olsun, mal sahibi olsun. Bütün bunları da Hz. Peyğəmbərin hədislərində də biz bunu açıq bir şəkildə görürük. Məsələn, Hz. Peyğəmbərin gətirdiyi dinin bir təməl xüsusiyyətlərindən birisi qardaşlıq dinidir. İman qardaşlığı dinidir və iman qardaşlığı yeri gəldiyində qan qardaşlığı və süd qardaşlığından daha ötə bir
daha önemli bir məqama çıxa bilir yeri geldiğinde. O zaman Hz. Peygamber mümini müminin kardeşi olarak elan edir. Müminlik de bir binanın daşlarına benzedir. Hatta bir bədənin üzvlərinə bədənin üzvləri, sonra əliyle işare ederek parmağlarının sıxlığını gösterir. Ve orada bildi ki, bir mümin, kim bir mümin kardeşinin ihtiyacını karşılayarsa, Allah da onun ahirette ihtiyacını karşılayar. Aslında burada yani açık bir şekilde insanın dünyevi problemini hallederseniz Allah Teala ebedi olan ahiret probleminizin hallini garanti edir. Ona göre de hadislere baktığımız zaman ister Hazreti Peygamber'in ister Masum İmamların hadislerinde çok döne döne yardım etmek, kömek etmek imkanı olanlar imkansızlara el tutsunlar diye buyurulur. Ey iman getirenler, alışverişin, dostluğun ve şefaatin mümkün olmayacağı gün gelmemişten evvel size verdiğimiz ruzidan paylayın. İnkar edenler ise özlerine zulmedenlerdi. Kur'an-ı Kerim, Bəqərə Suresi 254. Ayet. Aslan Bəlim, önemli məqamlardır bunlar. Ve bazen biz elə bilirik ki, bu yardım eləmək, bəzi insanlarda bu var, yardım edirik insanlara, amma onun qarşılığında nəyisə gözləyirik. Əlbəttə ki, Allaha, insanlara təşəkkür etməyən Allaha şükür etməz hədisi var. Bir insan başqa bir insana, ehtiyac sahibinə kömək edirsə, o ehtiyac sahibinin də borcuna təşəkkür etməkdir. Amma o insanın ondan təşəkkürü gözləməməsi lazımdır. Və ya başqa bir niyyətlə etməməsi lazımdır. Və ya etdiyini açıqca digər insanların yanında qeyd etməməsi lazımdır. Sağ əlin verdiyini sol əl bilməməlidir ki, biz hədislərdə və ayələrdə görürük. Ayələrdə o verilən sədəqə, sədəqə verdiyimizin haqqı olaraq göstərilir. Yəni bir növ biz ona verərkən öz malımızdan veririk, amma biz ona onun haqqını təslim eləmiş oluruq və bu məqamlara da diqqət etmək lazımdır. Və eyni zamanda siz qeyd etdiniz ki, Peyğəmbərimiz dövründə çox gözəl bir ənənə formalaşmışdı. İstər Məkkə dövründə, istər Məkkədən Mədiniyə hicrət etdikdən Mədinə dövründəki o qardaşlaşma və s. Həmçinin biz İslam mədəniyyətinə də bunu sirayət elədiyini görürük. Və vəqf mədəniyyəti deyilən bir mədəniyyətin biz orta əsr İslam mədəniyyətində mövcud olduğunu görürük. Bunu səyahətnaməçilər qeyd edir. Məsələn, İbni Bəttutanın səyahətnaməsinə diqqət eləsək, o müxtəlif şəhərləri, müsəlman şəhərlərini Anadolu başda olmaqla gəzib və maraqlı məqamları qeyd edir. O deyir ki, hər getdiyim yerdə bunu gördüm ki, insanlar kənardan gələn, yad yerdən gələn insanları aparırlar, kərvansaralarda yerləşdirirlər, onları pulsuz yeməklə təmin edirlər və bunların hamısı nəyin sayəsindədir? O vəqf mədəniyyətinin sayəsindədir. Və hətta bəlkə insanların bugün 21-ci əsr insanı üçün belə qəribə gələcək, orta əsr bir İslam mədəniyyətində quşların belə qorunması üçün, onların ərzaqla təmin edilməsi üçün bu vəqflərin qurulduğunu görürdük. Və bu məsələlərdən qısaca istərdim bəhs edək. Ağabeyim, həqiqətən də ümumiyyətlə yardımlaşma ilə əlaqədar siz çox önəmli bir nöqtəyə toxundunuz. Əslində yardım edən və yardım alanla əlaqədar olaraq da müəyyən alimlər bəzi maddələr tərtib ediblər, yəni bəzi şərtlər qoyublar və onların başında da sizin qeyd etdiyiniz kimi gizli vermək, açıqca verməkdən daha üstündür. Hə. Sağ əlin verdiyini sol əl bilməsin şəklində. Üstəlik də Allah rızası üçün vermək. Hə. Biz hamımız yaxşı bilirik ki, İslamda riya kiçik şirk sayılır. Yəni çünki siz kimin rızası üçün verirsinizsə, ondan mükafatını gözləyəcəksiniz. Və bu da Allah rızası üçün verilməlidir, şərtdir. Bir də bir nöqtəyə toxunum və sizin sualınıza qayıdaq. Həzrət Əlidən belə bir söz var. Yəni o yardım istəyən baxımından. Şübhəsiz, İslamın insandan tələbi insanın möhtac olmayacaq dərəcədə əlinin əməyi ilə qazanmasıdır. Həzrət Peyğəmbər buyurur ki, Peyğəmbərlər, yəni Davud əleyhissalam belə əlinin əməyi ilə qazanar. Yəni əlinin əməyinin qazancından daha dadlı bir şey yoxdur. Hətta verən əlindən üstün də bunu bildirir. Yəni elə səviyyədə olmalıdır ki, müsəlman çalışmalıdır. Çalışmasının, zəhmətinin nəticəsində də mal-dövlət sahibi olmaqdır. Dinimizdə gözəl bəli. Olmamalı. Gözəl qarşılanır. İstəyərkən də, yəni orada bir ölçü qoyur Həzrət Əli, deyir ki, yoxa yox deyəcək qədər tələb etmək səfehlikdir. Yəni o elə edilməməlidir ki, adam sənə yoxumdur desin artıq o səviyyəyə. İndi qurumlara gəldik, əlbəttə ki, Aqil mənim, şübhəsiz fərdi qaydadakı yardımlaşma ayrı bir məsələ. Amma bəzən olur ki, fərdi qaydada yardımlaşma ehtiyac sahiblərinin təyinində çətinlik yaransın. Yəni siz fərd olaraq
tapa bile bilmezsiniz veya insanlar çünkü Kur'an-ı Kerim'de bir ayet var. İhtiyaç sahipleri ara kadar onlar deyir hayalarından demezler. Üzlerinden tanımazsan ama hayalarını demezler. Bu cür yerler, belli yerler vardır ki orada o insanlar özlerini rahat ifade edebilirler. Mesela biz tarih boyu mescitler, ziyaretgahlar ve sizin qeyd etdiyiniz gibi vəqfiyeler, fondlar, tarih boyu qurulan fondlar. Bunlar aslında imkanlı ile imkansızı bir araya getiren yerlerdir. Elə də əslində vəqf müasir mənada fond. Fond deməkdir, bəli. Və burada bir maraqlı məqam var ki, yeri gəldiyində vəqf edən yardım alanı tanımır. Və bu halda da onun, bax mən buna yardım etdim, amma bu mənə təşəkkür etmir kimi bir duyğuya da qapılması mümkün deyildir. Bu nöqtə. Ona görə də İslam tarixində bəli çox gözəl vurğuladınız vəqf mədəniyyəti həqiqətən də əcnəbiləri heyrətləndirəcək dərəcədə inkişaf etmiş bir mədəniyyətdir. Bu nöqtədə qeyd etdiyiniz kimi insanların ehtiyac sahibi, yolda qalanlar, onsuz da İslam zəkat və xumsu ehtiyac sahiblərini təyin eləmişdir Qur'an-ı Kerimdə. Kimlərə verilməlidir birinci növbədə? Bunun xaricində hədislərdə də insanın ehtiyac sahibi varsa ən yaxınından başlayaraq ehtiyac sahibi varsa bunların ehtiyaclarını qarşılamalıdır. Qohum qonşudan tutaraq daha geniş bir diapazona yaymalıdır. Amma vəqf mədəniyyəti bu nöqtədə insanın ən azından daha ixlaslı yardım etməsi üçün böyük bir vasitədir. Malınızı Allah yolunda xərcləyin. Öz əlinizlə özünüzü təhlükəyə atmayın. Yaxşılıq edin. Allah yaxşılıq edənləri sevir. Qur'an-ı Kerim, Bəqərə Suresi 195-ci ayə. Həm də qeyd etdiyiniz kimi, insanlar utanırlar öz ehtiyaclarını fərdi olaraq digərlərinə bildirmək üçün. Amma bu mədəniyyət ora gətirib çıxarır ki, onlar bilirlər ki, onsuz da bu vəqfin vəzifəsi nədən ibarətdir və problemləri olanda o vəqflərə müraciət ediblər və günümüzdə də bu fondlar şəklində davam elətdirilir. Yəni, fərd olaraq siz tapa bilməzsiniz o insanları, vaxtınız olmaz. Bir də, məsələn, mal qazanmağa çalışırsınız, yəni çalışır istər-istəməz işi, gücü, ticarət əhli olsun, digər insan olsun. Bunun tək-tək insanları axtarıb, bunların ehtiyacı varmı deyə axtarmağa imkanı olmaz. Amma o qurumlar isə bunları rahat bir şəkildə edə bilər. Bunları axtararaq, əvvəlcə öz məhəlləsindən və daha geniş şəhərindən və ya hətta daha ölkədə ehtiyac sahiblərini təsbit edir və o zaman ikisini bir araya gətirir. Bu da belə bir işin edilməsindəki ən səmimi bir mühiti yaradır. Elədir. Aslan müəllim, mövzu çox geniş bir mövzudur. Yardımlaşma mövzusu, köməkləşmə mövzusu və əslində qalsa bu təkcə İslam dinində yox. Bütün böyük dinlərin biz tövsiyələrinə, prinsiplərinə baxanda o yardımlaşma mədəniyyətinin olduğunu görürük. Yəni, onlar da, onların da müqəddəs mətnlərində bununla əlaqəli biz bir çox buyruğun, bir çox əmrin yer aldığını görürük. İslam dinində isə bu biraz daha sistematik şəkildədir. Yəni, həqiqətən İslamın yardımlaşma üçün təqdim elədiyi o prinsiplərə baxanda biraz əvvəl qeyd etdiyimiz zəkat və digər belə deyək, dini baxımdan kasıblara verilməli olan mallar və s. bunların hamısı ilə birlikdə İslam dini bu yardımlaşma ənənəsini daha sistematik bir hala gətirmişdir. Bu baxımdan da biz orta əsrlər İslam mədəniyyətinə baxanda əslində həm də İslam mədəniyyətinin bir yardımlaşma mədəniyyəti olduğunu deyə bilərik. Qeyd etdiyim kimi mövzu çox genişdir. Gəldiyiniz üçün, bu mövzudakı fikirlərinizi bizimlə görüşdüyünüz üçün mən sizə təşəkkür edirəm. Mən təşəkkür edirəm, sağ olun. Əziz tamaşaçılar, Qur'an-ı Kerimdə yaxşılıq və təqvada bir-birinizə kömək edin. Ancaq günahda və düşmənçilikdə bir-birinizə kömək etməyin buyurulub. Yaxşılıq və təqvada yardımlaşma diləyi ilə Allah amanında.